Salam, hörmətli izləyicilər. Mən müəllimlərin hazırlıq və təkmilləşdirməsi mərkəzinin riyaziyyat müəllimi Orxan Fərhadsoy. Bu günləri abituriyentlərə kömək məqsədi ilə suallar izah edəcək. Deməli, kitabımız güvən kitabıdır. 9-cu sinif buraxılış imtahanı hazırlaşanlar üçün mövzahı, bir də testlər verir. Mövzahına baxmayacaq, testlər işləyəcək. Mövzahını azdan çoxdan bilirsiniz. Çətinlik çəkəcəyiniz bölmələrdən mövzahı veriləcəkdir. Bir də həftədə 2 dəfə sentyabr ayının 15-dən başlayaraq həftədə 2 dəfə ödənişsiz abituriyentlər üçün onlayn dərslər veriləcək. Bu, deməli, şərh bölməsində Telegram kanalı linki qoyulacaq. Ora toxunaraq Telegram kanalına abunə ola bilərsiniz. Dərslərimiz ancaq Telegram kanalında olanları keçiləcək. Və dərsə qoşulmaq istəyənlər, hazırlığa qeydiyyata düşmək istəyənlər mənimlə WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərlər. 050-777-58-66 Ünvan Gəncə şəhəri. Keçək suallarımızın izahına. Birinci sual. Rəqəmləri fərqli olan ən kiçik 4 rəqəmli cütədədir. Ən kiçik 4 rəqəmli ədədimiz 1000-dir də cütədədimiz, düzdürmü? İndi bunu eləməliyik ki, rəqəmlər fərqli olsun. 1-dən sonra kiçik olmaq üçün 0 götürürəm. 0-dan sonra 1 götürə bilmərəm, niyə 1 var? Düzdürmü? 0-dan sonra nə götürüm ki, 1 çox böyük olmasına 2 götürə bilərəm. 2-dən sonra 3 götürsəm, düz gəlmir. Niyə? Çünki burada deyir ki, bu adam cüt olsun. Cüt olmaq üçün bizdə 3 ödəmir. Ona görə nə götürməliyik? 4. Doğrudan da 1024 ən kiçik 4 rəqəmli cüt ədəddir. Özəl rəqəmləri fərqlidir. Baxın, burada rəqəmləri fərqli sözü var. Bunlar da cəmini istəyir bizdən. 1 plus 0 üstə gələk, 2 üstə gələk, 4. Cavab nə eləyir? 7, yəni C bəndi. İkinci suala keçirəm. 34567 ədədində neçə yüzlük var? Bu tərs sualları həll etmək üçün 100 yazırıq. 100-də neçə rəqəm var? 2 dənə. Sağdan sayıram. 1, 2. Sonra yerdə qalanı götürürəm. Cavab nə eləyir? 345. Əgər desə ki, 34567-də neçə minlik var? 1000 yazıram. 1000-də neçə sıfır var? 3 dənədə düzdür. Sağdan 3 dənə rəqəmi silirəm. Sağdan sola doğru. 1, 2, 3. Cavab nə elədi? 34. Əgər desəydi 34567-də neçə onluq var, onda bir sıfır olduğuna görə sağdan bir dənə sıfır silərdim. Cavab 3456. 34567-də desə neçə təklik var? Təklik. Tək elə bir götür. Birində böyündə sıfır yoxdur, düzdür. Deməli, elə cavab nə eləyəcək? 34567. 3 nömrəli suala keçirik. 45612 ədədində neçə yüzlük var? 100 yazıram, 100-ü 2 sıfır var. Düzdür, sağdan 2 dənə rəqəmi sola doğru silirəm. 1, 2, cavab nə eləyir? 456, yəni B variantı. 4 nömrəli suala keçirəm. Deməli, deyir AB bərabərdir. 3A üstə gələk 2B olarsa, A üstə gələk B-ni tapın. Deməli, nə qalacaq biz burada? Təklik, 10-luq, 10 deyirəm də bu hissədə ağzımda 10 deyirəm. 10, deməli, buranı neyinə mək lazım? Bu hissə 10-a vurmaq lazımdır. 10-a üstə gələk B bərabərdir. 3-a üstə gələk 2-B. A-ları bir tərəfə keçirəm. 10-a çıxaq 3-a bərabərdir. 2-B çıxaq B. 2-B-dən. B çıxanda 1 dənə B qalır, 10A-dan 3A çıxanda 7A eləyir. B-nin də bölündə 1 olur. B-nin cavabı bu yanda duran 7-dir, A-nın cavabı isə bu bir tərəfdə olan 1-dir. Bizdən A üstə gələk B-ni istəyir, yəni 7 üstə gələk 1, cavab nə eləyir? 8, yəni 4-də cavab B bəndi. 5 nömrəli suala keçirik. 5-də deyir ki, AB
2 rəqəmli ədədimiz var. Bərabərdir 5A üstə gələk 2B. Sayırıq təklik 10-luq. Deməli 10A üstə gələk B. Bərabərdir 5A üstə gələk 2B. A'ları bir tərəfə yığıram. 10A çıxaq 5A. Bərabərdir 2B çıxaq B. Burada da B bərabərdir 5A eləyir. B'nin də bir öndə işində yoxsa 1 var əməşə. B'nin cavabı bu biri tərəfdə olan 5'dir. A'nın cavabı isə bu biri tərəfdə olan nədir? 1'dir. Bizdən A üstə gələk B'ni istəyir. 5'in üzərinə 1 əlavə eləyirik. Cavab nə eləyir? 6, yəni... burada 5'i 1'ə vur deyir. A üstə gələk B'yi yox, A vur B'ni deyir ta. A vur B, 5'i vururam 1'ə, cavab nə eləyir? 5. Yəni, A bəndi. 6 nömrəli suala keçirik, maraqlı sualdır. 6 nömrəli sualda deyir ki, A, B, üstə gələk B, A, bərabərdir C, 3 üstündə xətt. Bizdən A üstə gələk B üstə gələk 2 C-ni istəyir. Yəni deyir, bunu həll edin. Əvvəla bunu gəlin sadələşdirən təklik 10-luq 10A üstə gələk B üstə gələk 10B üstə gələk A bərabərdir təklik 10-luq 10C üstə gələk 3. 10A ilə A eləyir 11A üstə gələk 11B bərabərdir 10C üstə gələk 3. 11-i mörtəzi xaricinə çıxarsam A üstə gələk B bərabərdir 10C üstə gələk 3. Buradan da A üstə gələk B-ni tapanda nə olur? O biri tərəfi 10C üstə gələk 3-ü tapdığımız yerin yandaşına, yəni 11-ə bölürük. Bundan sonra biz baxırıq ki, burada A-da, B-də natural ədədlər olmalıdır. 2 rəqəmli ədədlər də bunlar, düzdür. Natural olmalıdır. Yəni 2 tam 3, 4 tam 10 da 5 ola bilməz. Yəni o demək ki, bu hissə bu 11-ə tam bölünməlidir. Yaxşı, tam bölünmək üçün bir C-nin yerinə nə qoyaq ki, onu həmən şeyə vurub üstünə 3 gələndə 11-ə tam bölünsün. C-nin yerinə 1 yazsam, 10 dəfə 1-im 10, üstünə 3 yazsam 13, 13 11-ə bölünmür. 2 qoysam, 12-yə vurdum 20, 20 üstünə 3 yazdım 20, 11-ə bölünmür. C-nin yerinə deyirəm, gəlin 3 qoyaq. Onu 10 vuraq. 3, üstə gələk 3 bölək 11, 13-ə vurdum 30, üstünə 3 gəldim 33, bölək 11, 33, 11-ə böləndə nə eləyir? 3. Deməli, biz tapdıq ki, A üstə gələk B 3 qiymət alır. C-nin 3 qiymətində A üstə gələk B-nin də cavabı 3-dür. Gətirib misalda, yəni soruşmur bizdən 2-si, burada yerinə yazıram. A üstə gələk B-nin yerinə 3 yazıram üstə gələk. 2 vur senin de yerine 3. 2 dəfə 3-ün 6 üstünə düşüşədik nə elədi? 9, yəni D bəndi. Növbəti sualımıza keçirik. 7 nömrəli sual, maraqlı sualdır. Deyir, A burada virgül, B serifdir. Bərabərdir 1 plus 2-də 1 üstə gələk 50-də 3. Deməli, biz bunu ağırıq. Bu məsələn elə bil ki, 3 tam 45-dir də, düzdürmü? Bu nətər yazırıq kəsir şəklində? 3 tam %45 deməkdir bu. Düzdür, bu formadadır. Ona görə biz nəyə yiyək? Gör, yağış mı yağır sözü? Deməli, A tam B-si bərabərdir. Bunları orta məhrəz edək. 100-də, 100-ü 1-ə vurdum 100, üstə gələk 100-ü 2-yə böldüm 50, 1-ə vurdum 50, 150-yə böldüm 2, 3-ə vurdum 6. Cavab elədi 100-də 156. Buradan da A virgül B-sə bərabərdir 1 tam 156. A virgül B-sə bərabərdir 1 tam 56 deməkdir. Fikir verin, burada A 1-dir, B 5-dir, C də 6-dır. Şəhə, bunlar deyir toplayım. A üstə gələk, B üstə gələk, C. Yəni, 1 üstə gələk, 5 üstə gələk, 6. Cavab bizə nə verəcək?
12, yəni Y bəndi. Növbəti sualımıza keçirik. 8 nömrəli sual. Sualı skrin elini götürün. 8 nömrəli suala keçirik. Deyir ki, aşağıdakılardan hansı doğrudur? A bəndini yoxlayaq. Deyir, tək ədədlə cüt ədədin bir dəfə toplayanda, məsələn, bir dənə tək götür 5, bir dənə də cüt götür 8. 5-in üstünə 8 gələndə 13 eləyir. Bu deyir, cüt eləyir, səhvdir. A ödəmədi. Düzdürmü? Sonra C bəndini yoxlayıram, bu A bəndi idi. Bu səhvdir, B bəndi. C bəndini yoxlayıram. Təklə cütün cəmi yenə 5 üstə gələk 8, 13 eləyir, deyir, tək eləyir. Fərqi, məsələn, 12 ilə 7-nin, burada deyir, təkdən cütü çıxanda. Məsələn, 11 çıxaq 6 nə eləyir? 5. Gördünüz, hər ikisində tək oldu, bu ödəyir. Deməli, variant nədir? C bəndidir. Bəs 9, deməli, o bizlər yoxlasaq, təki, məsələn, 3 ilə 5-in cəmi 8 eləyir, burada tək deyir, düzdür. Təki təkə vuranda, 3-ü 5-ə vuranda 15 eləyir, bu deyir, cüt eləyir, səhvdir. Yəni, hamısını yoxlayanda səhv eləyir, cavabımız nədir? C bəndi. 9 nömrəli suala keçirəm. Aşağıdakılardan hansı enin bütün natural qiymətlərində təkdir? Enin bütün natural qiyməti o demək ki, yəni enin yerinə 1-də qoysaq, 2-də qoysaq, 3-də, 4-də, 5-də, yəni ancaq tək alınır. Variantlar yoxlamaq lazım. Məsələn, A bəndi. N kvadrat üstə gələk N. 1-in kvadrat üstə gələk 1. 1-in kvadrat 1 üstünə 1 gəldim 2. B variantını yoxlayıram. N kvadrat üstə gələk 2N. Yəni, burada bir dəqiqə 2-ni də yerinə qoyub yoxlamaq lazımdır. A variantında 2 qoyuram. 2-nin kvadratı üstə gələk 2. 2-nin kvadratı 4 üstünə 2 gəldin 6. Cüt alınır. Burada deyir ki, ancaq tək alınsın. A bəndi ödəmir. B variant, A bəndi ödəmədi. B variantına keçirəm. Deyir ki, N kvadrat üstə gələk 2N. Yəni, 1-in kvadrat üstə gələk 2 vur 1. 2 dəyə 1-im 2 üstünə 1 gəldim 3. Sonra 2 qoyuram. 2-nin kvadrat üstə gələk 2 vur 2. 2-nin kvadrat 4 üstünə 4 gəldim 8. Biri tək, biri cüt elədi. B variantı da ödəmir. C variantı. 2N üstə gələk 1. 2-ni 1-ə vurdum. 2 üstünə 1 gəldim. 2-də bilim ki, 3 elədi. 2-ni vurdum 2-yə. 4 üstünə 1 gəldim. 5 elə tək elədi. Tək alındı mı? Alındı. Deməli, cavabımız bizdə nə idi? S variantı idi 9-da. O biri yerinə qoyub yoxlasaq, görəsiz düz gəlməyəcək. 10 nömrəli suala keçirəm. Deyir, N təkdi, N-yə 1 götür. Aşağıdakılardan hansı cütdür? Yəni, cavab cüt alınsın. A variantına başda yoxlayaq. N üstə gələk 3, 1 üstə gələk 3 eləyir 4. Düzdürmü? A ödədi. B variantını yoxlayaq. İndi A ödürsə deməli cavabı B deyir görək niyə düzdür. N kvadrat plus 2, 1-in kvadrat üstə gələk 2, 1-in kvadrat 1 üstünə 2 gəldi, 3 tək elədi. B ödəmədi. C, 1-in kubu 1 eləyir, ödəmir. Y-yə bax, 1 qoysam bura, 1-in üstünə 2 gəldi, 3 dəfə üçün 9 yenə ödəmədi. Yəni, qısası bizdə cavab nə verdi? A variantını. Növbəti sualımıza keçirik. 11 nömrəli sual. Deyir, A üstə gələk 2 cütdür. A-nın yerinə elə rəqəm qoyaq ki, üstünə 2 gələndə cüt eləsin. A-nın yerinə nə qoysam cüt eləyir? 2. Ən kiçiyi götürəm də 2 qoydum. A-nın yerinə 2 qoydum, 2-nin də üstünə 2 gəldim, 4. Bunun cavabı cüt eləyir. Deməli, A bizdə 2 lazımdır. Aşağıdakılardan hansı təkdir? Cavablarda yerinə qoyub yoxlayacağım. A bəndi. A kvadrat. Yəni, 2-nin kvadratı 4 eləyir, ödəmir. B variantı. A kub. Yəni, 2-nin kubu 8 cüt elədi, ödəmədi. C variantı. A kvadrat üstə gələk 1. 2-nin kvadratı üstə gələk 1. 2-nin kvadratı 4 üstünə 1 gəldi. 5 nə elədi? Tək. Deməli, cavab nədir? C variantı. 11-də cavab C bəndi. Yəni, bir-bir yoxlama. Bir sələdə yoxlasaq, görəsiniz ki, ödəməyəcək. 12. Aşağıdakılardan hansı həmi tək, həmi cüddür? Həmi tək, həmi cüddür. Yəni, N-nin yerinə rəqəmlər verək. Ya 1 verək, 2 verək. Eləyək ki, həmi tək, həmi cüd olsun.
Deməli, nə verək? Yoxlayaq da bəndi. N kub üstə gələk 5. 1-in kubu üstə gələk 1-in kubu 1 üstünə 5 gəldim 6. 2-nin kubu üstə gələk 5. 2-nin kubu 8 üstünə 5 gəldim 13. Bizə deyir, aşağıdakı hansı həm tək, həm cütdür? Fikir verin. Həmi təkdir, həmi təkdir, həm də cütdür. Elə cavab nədir? A variantı. B variantı niyə deyil? B-ni də yoxlayaq. 2-n üstə gələk 4. 2-nin yerinə 1 qoy. 2 vur 1 üstə gələk 4. 2-də 1-im 2. Üstünə 4 gəldim 6. N-ni yerinə 2 qoy. 2 vur 2 üstə gələk 4. 2-də 5-in 4. Üstünə 4 gəldim 8. Gördünüz, hər ikisi cüt oldu. İndi bu biri variantları da yoxlasaz, görərsiniz ki, elə cavab nədir? A variantıdır. Deyirəm, vaxt itirməyək. Daha çox suallara baxaq. 13. Deyir, bu təkdir, bu isə cütdür. Yaxşı. Aşağıdakı hansı cütdür? Yəni, biz nə verək? B-yə rəqəm verək. Birinci görəm, burada A var, bir də B var da. Bundan başlayan varam. Bu hissədə hamısı B olduğuna görə deyirəm, gəlin bundan başlayaq. B-yə rəqəm verəm burada. 3B üstə gələk 5-in kubu. B-yə deyirəm, 1 verək. 3 dəfə 1-im 3, üstünə 5 gəldim 8. 8-in kubu axırı cüt edir. Burada da deyirəm, cüt. Hə, ödür. Deməli, B-nin bir qiymətində bu cüt alır. Deməli, B-ni yerinə 1 qoyuram. İndi 7A üstə gələk B üstü 5-dən. 7A üstə gələk B-ni yerinə 1 yazıram, üstü 5. Bu da deyir, tək olsun, tək. Tək olmasın, bura nə yazım? 1 qoysam, 7 dəfə 1-im 7 üstünə 1 gəlsəm, 8 ödəmir. A-nı yerə 2 qoyuram, 7 dəfə 2-in 14 üstünə 1 gəldim, 15 ödədir. Deməli, A da 2-dir. A-nın 2 qiymətində bu isə tək alır, ödədir. Deməli, B-ni yerinə 1, A-nı yerinə 2 qoyacaq. Onunla da söhbət bağlanacaqdır. Gətirəm, burada cavablarda 1-1 A bəndi, 2A plus B. 2 vur, A-nın yerinə 2, üstə gələk B-nin də yerinə 1 yazdım. 2 dəfə 2-nin 4, üstünə 1 gəldim 5. Bizə deyir, axırı nə olsun, cüt olsun, A bəndi ödəmədi, B bəndi. A kub, üstə gələk B kub. 2-nin kubu, üstə gələk 1-in kubu. 2-nin kubu 8, 1-in kubu 1. Topladım, nə elədi? 9, tək elədi, ödəmədi. Bizə cüt lazımdır. C variantını yoxlayıram. A, B üstə gələk 1. 2 vur, 1 üstə gələk 1, 2 də 1, 2 üstünə 1 gəldim, 3, yenə tək eləyir, ödəmir. D variantı, A üstə gələk B, 2 üstə gələk 1, 3 eləyir, yenə ödəmir. Y variantı, 2B üstə gələk A, yəni 2 vur, buradakı B-ni yerinə həməşə 1 qoyruq da, bəyəkdən 2 vur, 1 üstə gələk A-nın da yenə nə qoyuram, 2. 2 də 1, 2, üstünə də 2 gəldim, 4. Ödədim, cüt elədim, elədi. Hansı cavab? Y bəndi. Burada da cavab nədir? Y variantı. Növbəti sualımıza keçirik. 14 nömrəli sual. Deyər, N natural ədəd olarsa, N kiçikdir, bərabərdir, 2, o da kiçikdir, bərabərdir, N üstə gələk 9. Bu şərtini ödəyən neçə tək ədəd var? N naturaldır. Gəl, N-ni yerinə məsələn 1 götürək. 1 qoysam 1, kiçikdir bərabərdir 2, o da kiçikdir bərabərdir 1 qoydum, 1 üstünə 9 gəldim 10. Bundan kiçik, bu şərtində neçə tək ədəd var? Biri 1-dirmi? Sonra 3, sonra 5, sonra 7, sonra 9. 1, 2, 3, 4, 5 dənədir. Deməli, 5 dənədir cavab, 14 D bəndi. Sual meydana çıxır ki, müəllim, bəlkə N-ni yerinə 2 qoyaq. Yoxdur. Gətirəm buradan N-ni yerinə 2. Kiçikdir, bərabərdir 2. Kiçikdir, bərabərdir 2 qoysaq nə olar? Sual verir tələbə. İndi burada qoyuruq da. 2 yazsam bura. 2 üstə 9, 11. Təhlər hansılardır 2-dən böyük? 3, 5, 7, 9, 11. Saysan yenə neçədən eləyir? Yenə 5-dən eləyir. İşte cavabımız nədir? 5-dir. 15 nömrəli suala keçirəm. N natural ədəd olarsa, N kiçikdir, bərabərdir 2, kiçikdir, bərabərdir N üstə gələk 11. Şərtini ödəyən neçə tək var? N naturalda N-ni yerinə gəlin 1 yazaq. 1, kiçikdir, bərabərdir 2, kiçikdir, bərabərdir 1 üstə 11 gəldim 12. Deyir, ödəyən neçə tək ədəd var? 1, təkdir mi? Sonra 3,
sonra 5, sonra 7, sonra 9, sonra 11, sayıram 1, 2, 3, 4, 5, 6, 6 dənədir. Deməli 15-də cavab nədir? C variantı. 16 nömrəli suala keçirik. Aşağıdakıda hansı n-in bütün qiymətində, n-nin bütün, özən nə? Natural qiymətində təkdir. N-in bütün, yəni n-ə 1 versən də, 2 versən də, aşağıdakı cavablardan hansındasa həməşə tək olur. Onu tapmalıyam mən. Məsələn, A variantını axtarıram. 2 n üstəgələ 2. 2 vur n-i yenə 1 yazıram üstəgələ 2. 2 dəfə 1, 2 üstünə 2 gəldim, 4. Bu cüt elədi, ödəmədi. B variantı. N üstəgələ 2. Yəni 1 üstəgələ 2 nə eləyir? 3. Tək eləyir. Ödəm tək eləyir. Hə, tək lazım şudur. Cavab nədir? B variantıdır. N-in, hə, bir də n-in yerinə 2 də yazmaq lazım. Görə ödəyirmi? 2 üstəgələ 2 nə eləyir? 4. Gördünüz, bir dəfə tək, bir dəfə cüt bu da ödəməli. Bizə lazım iş ancaq tək alınsın. C variantı. N kvadrat üstəgələk 1. 1-in kvadratı üstəgələk 1. 1-in kvadratı 1 üstünə 1 gəldim 2. Düzdür mü? Sonra 2 qoyuram. 2-nin kvadratı üstəgələk 1. 2-in kvadratı 4 üstünə 1 gəldim 5. Biri tək, biri cüt ödəməli. Bizə hər ikisi tək lazımdır. D variantını yoxluyuram. 2-n üstəgələk 1. 2 vur, n-ni yenə 1 yazıram. Üstəgələk 1, 2 də 1, 2. Üstünə 1 gəldim, 3. 2 vur, 2 yazıram. Üstəgələk 1, 2 də 1, 2, 4. Üstünə 1 gəldim, 5. Deməli, cavab nə elədi bizdə? D bəndi. Niyə? Təkdir. Bizdə də tək D variantında alındı. Yəni, 16-da cavab nədir? D bəndi. 17 nömrəli suala keçirik. Deyir, aşağıdakı ədədlərdən hansı n-in bütün natural qiymətində cütdür. Yəni, n-ə 1 versən də, 2 versən də, bu variantdakılardan hamısı nə olsun? Cüt olsun. Bəyəxşi kimi nə eləməliyik? Yoxlamalıyıq. Məsələn, A variantı. N kvadrat üstəgələk, n üstəgələk 5. 1-in kvadrat üstəgələk, 1 üstəgələk 1. 1-in kvadrat 1 üstünə 1 gəlin, 2 üstünə 5 gəldin, 7. Bizə deyir cüt. Biz də aldıq tək, ödəmədi abəndi. B variantı. Deyir, n, n plus 3, sonra n plus 4, bir də 7. N-in yerinə rəqəm verəm, 1 qoyuram. 1 vur, 1-in üstünə, 1-in üstünə 3 gəldim, 4 vur. 1-in üstünə 4 gəldim, 5. Üstəgələk 7. 4 dəfə 5-in 20 elədi nə? 27. Bu da tək elədi, ödəmədi. Bizə cüt lazımdır. C variantı. N, N plus 4, N plus 5. N-in yerinə rəqəm ver. 1 qoyuram. 1-in üstünə 4 gəldim, 5. 1-in üstünə 5 gəldim, 6. 6 dəfə 5-in 30 ödədi, ödədi. 2 qoyub yoxluyuram. 2 vur. 2-in üstünə 4 gəldim, 6 vur. Burada 2 yazıram. 2-in üstünə 5 gəldim, 7. 6 dəfə 7-in 42, 2-yə vurdum, 84. Hər ikisi cütdü mü? Bəli, cütdü mü deyir? Bəli. Deməli, cavab nə elədi? C bəndi. 17-də cavab. C bəndi. 18 nömrəli suala keçirəm. Deyir 13. Kiçikdir bərabərdir 2. O da kiçikdir bərabərdir 25. Bu şərtini ödəyən ən natural ədədlərin neçəsi cütdür? Bu aralıqda cüt ədədlər hansılardır? 14, 16, 18, 20, 22, 24. 1, 2, 3, 4, 5, 6 dənə. Deməli neçəsi cütdür? 6-sı. Yəni 18-ə cavab Y bəndi. 19. N cüt natural ədəd olarsa, yəni N 2-dir məsələn. Aşağıdakıdan hansı cüt olar? A bəndində yoxluyum, özə natural. N plus 1, 2 plus 1, elədi 3. B variantını yoxluyum, bu təkdə alınmadı. 2N plus 1, 2 vur 2 plus 1, 2 dəvə 2-nin 4-sünə 1 gəldim, 5. Təkdir. C variantı. 3N üstəgələk 5. 3 vur. N-ni yenə 2 yazıram. Üstünə də 5 gəlim. 3 dəfə 2-nin 6 üstünə 5 gəldim. 11. Tək elədi. Bizə cüt lazımdır. A, B, C. D variantı. N kvadrat üstəgələk 2. N. 2 yazıram. 2-nin kvadrat üstəgələk 2. 2-nin kvadrat üstünə 2 gəldim. 6. Deməli cavabı nə elədi?
D bəndi. 19-da cavab D bəndi. 20 nömrəli suala keçirik. Deyir, N-in neçə tək natural qiymətində bu şərti ödəyir? 15, kiçikdir 2N, o da kiçikdir 38. N-nin yerinə rəqəm verir, özə N tək olsun. Məsələn, 1 verirəm. Elə verək ki, 15-dən böyük və yaxud da ki, hər birini 2-yə ixtisar eləsək, 7.5, kiçikdir N, kiçikdir bərabərdir 19. Neçə tək dövdür? 7-15-dən tək nədir? 9, böyük tək. 8 götürəməli ya, sonra 11, sonra 13, 15, 17, bir də 19, burada bu bərabər işarəsi var, ona görə 19-da götürdüm. İndi deyir ki, neçədən oldu? 1, 2, 3, 4, 5, 6 dənə. 6 dənə, yəni cavabımız A bəndi. 20-də cavab A bəndi. Növbəti suala keçirik. 21 nömrəli sual. Deyir, 3 ardıcıl cüt natural ədəd. 2, 4, 6 deyil. Cüt dediyinə görə 2-n cüt. Sonra 2-nin üstünə neçə gələndə 4 eləyib? 2. Bizim də 2-miz budur. Bunun üstünə neçə gəlim 4 eləsin? Bu olacaq 2-n plus 2. 2-nin üstünə 2 gələndə 4 eləmir. 2-nin də üstünə 2 gəlir ki, bunu versin. 4-ün üstünə neçə gələndə 6 eləyir? 2 gələndə. Deməli, bunun da üstünə 2 gələndə bu birisini alacaq. Olacaq 2-n plus 4. Deyir, 3 ardıcıl cüt natural ədədin cəmi 96-dır. 2N üstəgəlik 2N üstəgəlik 2 üstəgəlik 2N üstəgəlik 4 bərabərdir 96. Neçədən N oldu? 6 dənə N. 6N üstəgəlik 6 96. 6N 90. N də bizə nə verdi? 15. Deyir, indi bu 2N 2-ni 15-ə vurdum 30. Sonra 2-ni vurdum 15 30. Gəldim 32. 2-nə 15-ə vurdum. 30 oldu nə? 34. Ardıcıldı mı? Bəli. Ardıcıl cütdü mü? Bəli. Deyir, bu ədədlərin ən kiçiyi, ən kiçiyi nədir? 30, yəni Y variantı. Növbət suala keçirik. 22 nömrəli sual. Deyir, 3 ardıcıl tək. Tək deyəndə isə, cüt deyəndə 2-nlə başlayır. Təkdə N başlayır. N, birinci üstünə seçəcəm, 3 eləyir 2. Olur növbət N plus 2. Sonra nə olur? N plus 4. Elə bir 2 artıra geçsin. 3 ardıcıl tək natural ədədin cəmi 81-dir. Yəni N üstəgələk, N üstəgələk 2, üstəgələk N üstəgələk 4, bərabərdir nə? 81. Neçə N elədi? 3N üstəgələk 6, 81. 3N bərabərdir 75. N də bərabərdir nəyə? 25-ə. Bu ədədin biri 25. 25-in üstünə 2-cə 27. 25-in üstünə 4-cə 29. Bu ədədlərdən ən kiçik. Kiçik ən kiçik hansıdır? 25, yəni D bəndi. 22-də cavab D bəndi. 23. Aşağıdakıdan hansı 9-a qalıqsız bölünür? 9-a bölünməz üçün rəqəmləri cəmi 9-a bölünməli. 9-a görə hansı bölünür? A bəndi 2 üstünə 3, 5, 5, 10, 14 ödəməli. D bəndi 5, 3, 6, 11, 7, 18, 8, 26 ödəmir. B bəndi topluysam da rəqəmləri cəmi 9-a bölünməli. 3 üstünə 4, 7, üstünə də 11, 18. Deməli 18, 9-a tam bölündüyünə görə cavab nədir? B bəndi. 24 nömrəli sual. Aşağıdakıdan hansı 4-ə qalıqsız bölünür? 4-ə bölünməsi üçün son 2 rəqəmi 4-ə bölünür. 34 bölünür 4-ə. Xeyr, A ödəməli. Son 2 rəqəminə baxıram. 67 bölünür 4-ə xeyr. 45 bölünür xeyr. 89 bölünür xeyr. Son 2 rəqəm 56 bölünür bəli. Deməli cavabımız nədir burada? C variantı. 25 nömrəli suala keçirəm. Aşağıdakıdan neçəsi 3-ə tam bölünür? 3-ə bölünməsi üçün rəqəmlərin cəmini 3-ə bölünür. Məsələn A bəndi 2 üstünə 4, 6, 5 gəldim 11 ödəmir. 4 A bəndini, yəni birinci. 4-cü, 3-ün üstünə 4, 7, 11, 18 üstünə 7, 25 ödəmir. 2-ci, 1 ilə 1, 2 üstünə 0, 0, 2, 7-cə 9 ödəyir. 1, 2-dir. 5 yox, 4, 6, 15, 1-i 5-dir. 9 üstünə 7 gəldim, 16, 2 gəldim, 18, 1-i də budur. Neçədən olsun? Bu neçədən ödədi? 3 dənəsi, yəni C variantı. 25-də cavab C bəndi.
26 nömrəyə sual keçirəm. 6-ya qalıqsız. Bölünsün. 6-ya bölünməməli dedik. Nə olur? 2-yə və 3-ə. Birinci 2-yə baxıram. 2-də son rəqəmləri tək cüt olmalıdır. Bu da xoşbəxtlikdən hamısı cütdür. 3-ə bölünməsi üçün normaldır. Rəqəmlərin cəmi 3-ə bölünməlidir. A bəndini yoxlayıram. 9, 16, 5-yə 21, 2-yə 23 ödənir. C bəndi 4, 9, 15, 17 ödəmir. Y bəndi 5, 11, 18 ödədi. Deməli, rəqəmlər cəmi, özür istəyirəm, rəqəmlərin cəmi bölünür, bölünür. 3-ə sonu cütdümü? Bəli. 27. Qismət böləndən 17 dəfə kiçikdir, böləni tap. Deməli, burada nə qarmaq lazımdır? Rəqəm verir də özümünə, nəyə uzadırsan ki? Məsələn, bölən, bölünən, bölünən, bölən, bir də qismət var. Qismət, bölünəndən 17 dəfə kiçikdir. Yəni, qismət x-di, bölünən 17 x-di. İndi 17 x-i mən neçəyə bölsəm? 17 x-i götür belə də, bölünəni qismətə böl, böləni tap. Yəni 17 x-i bölürsən 2-sə, 2-sə gedir, cavab nə edir? 17. Deməli, bölənimiz istəyirdi, böləni. Böləni istəyirdi bu adam bizdən. Böləndə nə elədi? 17. 28 nömrəli suala keçirik. Deyir, bölən 12. Bölünən tanımıram, 2 istəyirəm. Bölən, yəni bu 12, budaqdan istifadə edəmək daha yaxşıdır. Natamam qismət bu hissiyə yazıldığına görə bura 4-dür, qalıqda 5-dir. Gördüm, bunu bilmirsən də, məsələn, nətər qaydan öyrənsən. 9, 4-də böldüm, 2 dəfə 4-ün 8, qalıq 1 qaldı. Elə fərz elə ki, burada 9 yoxdur, x var. X-i tapmaq üçün nağarım, yəni 9 almaq üçün nağarmalıyam. Bu 2-ni bu 4-ə vurmalıyam, 2-ni vururam 4-ə, üstünə də nə gəlməliyam? Bu 1-i. 2 dəfə 4-ün 8, üstünə 1 gəldim, 9. İndi mən burada x-i tapmaq üçün inəməliyəm. Bu 4-ü bu 12-yə vurmalıyam. 4 vuraq 12. Üzərinə də 5 əlavə edirəm. X səbəbə 4 dəfə 12-nin 48. 5 gəldin 53. Yəni cavabımız nə elədi 28-də? S bəndi. 29 nömrəli suala keçirik. Deyir A ədədini 5-ə böldükdə qalıqda 3 alınır. Düzdürmü? Bu hissəni bilmirəm, x götürəm. Buradan A-nı tapanda bəyək qayda öyrəndik. Bu 3-ü bu 5-ə vursam, 3 dəfə 5-in 15, üzərinə də x əlavə edirsən. Bir dəqiqə. Hə, bu qar. Hə. Sağ ol, canlar. Problemdir. Xəbər eləyərsən. Sağ ol. Sonra deyir ki, 3A üstə gələk 2, 5-ə böləndə nə olar? Gətirəm 3 vur, A-nı yerinə buradakın yazıram. A-nı tapmaq üçün 3-ü 5-ə vurub üstünə x gəldim. Yazıram A-nın yerinə nəyi? A-nın yerinə yazıram 15 üstə gələk 2-si. Yazıram 15 üstə gələk 2, üstə gələk 2 bölək 5. Mörtəzən vurub açsam, üst dəfə 15-in 45, üstə gələk 3-2, üstə gələk 2, bölək 5. 45-in üstünə, bir dəqiqə gözləyin, 45-in üstünə 2 gəldin, 47, üstə gələk 3-2, bölək 5. İndi ikisinin yerinə nə qoyaq ki, 47-in üstünə həmən şey 3-ə vuranda, üstünə də 47 gələndə 5-ə tam bölünür. 1 yazsam, 3 dəfə 1-im 3, 47-in üstünə 3 gəlsəm, 50 də 5-ə bölünür. Deməli, ikisinə qiymət aldı, 1 qiymət aldı. Davam edirik. Deməli, yoxlayaq yazdığımızı. A bərabər 3-də 5-in 15, 15 üstə gələk 2, 3 vur. A-nı yerinə yazdım, 15 üstə gələk 3 dəfə 15-in 45 üstə gələk 3, 2, üstə gələk 2, 45, 2, 47, 3 dəfə 1-im 3. Yaxşı, bunu bir ayrı sorundan gedək. Görək, bu niyə belə oldu?
Rahat yoluna gedək. Deməli, A ədədini 5-ə böləndə qalıq 3 alır. Bu tip suallar işləyəndə A bərabər 5-ə böləndə 3 qalmır. 5 üstəgəlik 3 yazırıq. A da bərabərdir nəyə? 8-ə. Təzədən deyir 3A üstəgəlik 2. 3 vur. A-nın yerinə 8 yazıram. Üstəgəlik 2. 3 dəfə 8, 24. 2 gələndə 26. Deyir bu ədədi buna böləndə, yəni bu 26-nı 5-ə böləndə nə qalır? 5 dəfə 5-in 25, qalıq nə elədi? 1. Deməli, cavabımız nədir? 1. Gəlin görə, o biri sorunla niyə alınmadı? Alınmalıdır, yəqin hesablama səhv eləmişim. A ədədini 5-ə böləndə qalıqda 3 qalır. Buradan xəbərim yoxdur, x götürürəm. A bərabərdir, x-i 5-ə vururam, olur 5x, üstə gələk 3. Sonra deyir 3a üstə gələk 2. 3 vur. Hə, bildim. Orada 3-lə x-in yerini dəyiş yazmışam. Deyirəm də nəsə elementar səhv olubdur. 3 vur 5x üstə gələk 3 üstə gələk 2. 3 dəfə 5-i nə edir? 3, 5, 2, üstə gələk 3. Üstə və 5-in 15. Üstə və 5-in 15, x. Üstə gələk 3, üstə və 3-ün 9, üstə gələk 2. Cavabımız eləyir 15x, üstə gələk 11. Bunu da hər birini 5-ə böləm. 5-ə böləndə, baxın, bu tam bölünür, qalıq qalmır. 11-i qıraqdan 5-ə bölsək, 2 dəfə 5-in 10, qalıq nə eləyir? 1. Növbəti sualımıza keçirik. 30 nömrəli sual. Deyir ki, 5, 2, A, 3. Bu ədədi, 4 rəqəmli ədədi 3-ə qalıqsız bölünür. 3-ə qalıqsız bölünür nə deməkdir? Yəni, bunun rəqəmləri cəmini 3-ə bölmək lazım. 5 plus 2 plus A üstə gələk 3. Bu deyir 8, 10 üstə gələk A. İndi A-nın yerinə nə qoyaq ki, onun üstünə həmən rəqəmi gələndə 3-ə bölünsün. 3-ə bölməməli yadımıza salıq, rəqəmlər cəmi 3-ə bölünməli. A-nın yerinə 1 qoysam 11 yeri, 2 qoysam ödəyir. A 2-dir. Sonra 3 qoysaq 13, 3-ə bölünmür. 4 qoysaq 14 bölünmür. 5 qoysaq bəli, 15 bölünür. 6 qoysaq yox, 7 yox. 8 qoyanda, 18 eləyir. 8 ödəyir, 9 qoyanda ödəmir. Sual meydana çıxır ki, mənim, niyə 11, niyə 12 qoymadıq bəs? Çünki, fikir verin bu hissiyə. Burada A bir rəqəmli olmalıdır, bir rəqəm olmalıdır. Ona görə cavabımız budur. İndi deyir, nə qədər mümkün qiymətləri cəmi 2 plus 5 plus 8. Cavab nə eləyir? 15. Yəni, C variantı. 3-ə bölməməli. Nə edir? Rəqəmləri cəmi 3-ə bölünməlidir. 31 nömrəli sual. K-nın hansı qiymətində 71, 3K, 4 rəq 6-ya qalıqsız bölünür. 6-ya bölünmə əməlini yadıma salıram. 2-yə və 3-ə bölünməlidir. 2-yə bölünmək üçün sonu nağdı nə olmalıdır? 0 cüt olmalıdır. Düzdür mü? Sonu 0 cüt. Birinci addım. Yəni K 0, sonra 2, sonra 4, 6, 8... 10 olanmaz, çünki bu bir rəqəmlidir. K nağdı bu rəqəmlərdir. Sonra eləsini götürək ki, rəqəmlər ikinci addımda 3-ə bölməməli. Biz 2-yə bölməyə baxdıq, indi 3-ə bölməyə baxmalıyıq. Rəqəmlərinin cəmi 3-ə bölünməlidir. Yəni, K 10, 11 üstə gələk K. K-nın yerinə gətirib buradakı rəqəmlərdən qoyuruq. 0 qoyanda 11 üstə 0 gələndə ödəmir. 2 qoyanda 11 üstə 2 gəldim, 13 üstə bölünmür. 4 qoyduq, 15 eləyir, üstə bölünür. 4 ödədi. 6 qoyduq, 17 eləyir, ödəmir. 8 bura yazsaq, 19 eləyir, ödəmir. Deməli, bir dənə ödəyən 4-dür. 4 hansıdır? D bəndi. Növbəti suala keçirik. Aşağıdakıdan hansı həm 9-a, həm də 10-a bölünür. 10-a bölünməsi üçün sonu 0 olmalıdır. Bu nağdadır. Yəni, sonu 0 10-a bölünməsin, sonu 0 olmayanları turulur. Məsələn, A getdi, D getdi, C getdi. Bu ikisindən biridir variant.
9-a bölünməsi normaldır. Rəqəmləri cəmi 9-a bölmə. Bu toplayaq. 7 üstünə 6 gəldim, 13, 4 gəldim, 17. Bu ödəmir. Cavab nə eləyər? Y bəndi eləyər. Yoxlayaq. Bunu toplasam. 4-ün üstünə 3, 7, 2 gəldim, 9. 9, 9-a bölünür? Bəli. 10-a da bölünür? Bəli. Haradan bildim? Sonu 0-dır ona görə. 33-ə keçirik. Bölən. Bölünəni bilmirəm, x götürürəm. Bölən, yəni bura 11 yazıram. Natamam qismət buradan söhbət gedir, 4-dür. Qalıq isə 8-dir. Bu ədədi tap. X-i tapmaq üçün bəyəq izah elədim. 4-ü buradakı 11-ə vururam. 4 vur 11. Üzərinə 8 əlavə edirəm. X bərabər 4 x 11-i nə elə? 44 üstə gələk 8. X də bərabər nə elədi? 52. Deməli, cavabımız nədir? 52. C variantı. 33-də cavab C bəndi. 34 nömrəli suala keçirəm. Bölən 9-dur. Qismət. Qalıq bura 8 yaz. Qismət də 13-dür. X-i tapanda nə olur? Buradakı 13-ü buradakı 9-a vururuq. 9 vur 13. Üzərinə də 8 əlavə edirik. X də bərabər 9 da bütün 27. 2 yadda. 9 da 29. 2 də gəldim 11. Üstə gələk 8. X də bərabər nə elədik? 125. Yəni, cavabımız 125 C variantı. 34-də cavab C bəndi. 35. Deməli, A 8, bir də B var. Bunlar 3 rəqəmli ədədini 10-a böldükdə qalıq 5 qalınır. 10-a böləndə qalığın 5, 10-a bölünməsi üçün bura nə olmalıdır? Bu 0 olmalıdır. Qalığın 5 olması üçün burada 5 olmalıdır ki, qalıq 5 olsun. Deməli, B nağıdı 5-dir. 10-a bölünməndə qalıqda 5 olması üçün 15 olmalıdır. 25 olmalıdır. 35 olmalıdır. Yəni, sonu həməşə nə olmalıdır? 5 olmalıdır ki, 10-a böləndə qalıqda 5 qalsın. Düzdür mü? B 5-dir. Yazıram A 8, 5. Sonra bu ədədi 9-a bölünməsi üçün rəqəmlər cəmi 9-a bölünməlidir. Yəni, A üstə gələk 13. A-nı yenə nə qoysaq, 13 gəlsək, toplayanda 9-a bölünür. A neçə eləyir? 5 eləyir. 5-in üzərinə 13, 18. 18 də 9-a tam bölünür. Deməli, A nə elədi? 5, yəni A bəndi. Növbəti suala keçirik. 36. Deməli, 45, 68, 9, A. Bu 6 rəqəmli 6-ya bölünür. 6-ya bölünməsi üçün normaldır 2-yə və 3-ə. 2-yə bölünməsi üçün sonu 0 cüt olmalıdır. Yəni, A nağıdı 0, 2, 4, 6, 8 olmalıdır. Niyə məllim onu olmur? Çünki bu bir rəqəmlidir ona görə. Yaxşı. Bəs 3-ə bölünmə, bunu bildik. 3-ə bölünməsi üçün rəqəmləri toplamalıyam. Yazıram 4 üstə gələk 5, 6, 8, 9, bir də A hərfi. Bərabərdir. 4 ilə 6, 10, 10, 15, 23, 32, üstə gələk A. İndi 32-nin A-nın yerinə buradakılardan bir-bir yazıram. 32 üstə 0 gəndə 32 eləyir, 3-ə bölünmür. 2 qoyuram. 32 üstünə 2 gəndə 34 eləyir, 3-ə bölünmür. 4 qoyuruq. 32 üstünə 4 gəndə 36 bölünür. Deməli, 4 ödədi. A-nın yerinə 6 yazırıq. 32 üstünə 6 gəndə 38 ödəmir. 32-nin də üstünə 8 gəndə 40 ödəmir. Burada da deyir ki, 6 rəqəmli ədədin 6-ya bölünməsi A neçə olmalıdır? A 4 olmalıdır. 4 olan cavab nədir? B bəndi. Növbəti sual 37 nömrəli sual. 27 A 8 9 verifdir. Bu ədədi 3-ə bölünür. 3-ə bölünməsi normaldır. Rəqəmləri cəmi 3-ə bölünməlidir. Yəni, 9, 9, 18, 8 gəldim, 26 üstə gələk A oldu. A-nı yerinə nə yazaq ki, 26 gələndə üstünə 3-ə bölünsün? A 1 olamaz. 2 ola bilər, yox, 1 ola bilər. Niyə? 26 üstə bilir, 27 üstə bölünür. 2 olamaz, 28 bölünmür 3-ə. 3-ə bölümə deyir də, baxın. Sonra 3 yazsam, 29 bölünmür.
4 yazsam 30, deməli A 4 ola bilər. 5 yazsam 31, 6 yazsam 32, 7 yazsam 33, 7 olar. 8 yazsam 34, 9 yazsam 35 bölünür, yox. Deməli bunlarda olur ancaq. A'nın mümkün qiymətlər cəmi 1 plus 4 plus 7. Cavab nə elədi? Deməli 11, 12. 12, yəni B variantı. 38. Natural ədədi 5-ə böldükdə alına biləcək mümkün qalıqların cəmi. 5-ə bölünəndə qalıqlar 5-dən balaca olacaqdır. Nə ola bilər? Tutalım ki, A ədədini 5-ə böldükdə alına bilər. 5-ə bölünəm, burada X qalır, burada da B qalır. Buradakı ədəd, buradakından fərqləndirməyi bacarmalıyıq. Gördük, bilmirik, məsələn, 12-ni bölünəm 4-ə. Lab 5-ə bölünəm. Nə edir? 2 dəfə 5-in 10, qalıq nə elədir ki? Fikir verin, bu qalıq böləndən kiçik olur. Yəni, B kiçikdir, 5 olur. 5-dən kiçik hansılardır natural ədədlər? 1, 2, 3, 4. Deyir, bunlardan ağır topla. 1 üstəcələk, 2 üstəcələk, 3 üstəcələk, 4. Bu deyilədir 7, 10. Və yaxud da ki, 5-ə böldükdə alına bilən qalıqların cəmi demir. 5-ə kimi yaz. 1, 2, 3, 4, 5. 5-i attıq. Yerdə qalanları da topla. Onunla da cavabımızı tapdıq. Cavab 10, yəni B variantı. Növbəti sualımız 39 nömrəli sual. 8-ə böldükdə qalıqda C qalır. Bir dənə ədəd var. Tanımıram, X götürürəm. 8-ə böləm, qalıqda C qalır. C-nin mümkün. Burada A deyirəm. C-nin mümkün qiymətləri. Bayaqlar dedik ki, gördü, yadında qalmır. Məsələn, özünə rəqəm götür, 12-ni böləm 7-yə. Bir dəfə 7, qalıq nə elədi? 5. Fikir verin, bu qalıq bu böləndən kiçikdir. Yəni, C kiçikdir, nə olur? 8. Özdə natural ədəddən söhbət gedir. Bu biri sual idi. Yaxşı. Nə var indi burada? 8-dən kiçik, 8-də böldükdə qalıqda C alınır. C-nin mümkün qiymətlər cəmi. C nə? 1, 2, 3, 4, 5, 6, 7. 8-dən kiçik olmalıdır. Bunları da toplasaq. Nə eləyir? 5, 6, 10, 15, 21, 28. 28, yəni B variantı. Növbəti suala keçirik. 40 nömrəli sual. Ədədi 7-yə böldükdə alına bilən bütün mümkün qalıqların cəmi. 7-yə kimi dedim yaz. 2, 3, 4, 5, 6, 7. 7-ni atırıq, yerdə qalanları toplayıram. Birinci üstündə 2, 3, 3, 6, 4, 10, 15, 21. 21 yəni A variantı. Növbəti suala keçirəm. 43A bu ədədi 6-ya tam bölünür. 6-ya bölünməsi üçün nə olmalıdır? 2-yə, bir də 3-ə bölünməlidir. 2-yə bölünməsi üçün sonu 0 cüt olmalıdır. A yəni 0, 2, 4, 6, 8 olmalıdır. Düzdür, qəşək. 3-ə bölünməsi üçün rəqəmləri cəmi. Rəqəmlərini toplayıram. 7 üstəcələk A. 7-nin yerinə bir dəfə 0 yazdım. 3-ə bölünmək. 2 yazdım. 9 eləyir, 9 üstə bölünür, bəli. 7-nin üstünə 4 gəldim, yəni A-nın yerinə yazıram daha doğrusu. 7-nin üstünə 4 gəldim, 11, 3-ə bölünmür. 7-nin üstünə 6 gəldim, 13 bölünmür. 7-nin üstünə 8 gəldim, 15 bölünür. Burada da deyir ki, A-nın ala biləcəyi qiymətlərin cəmini. Hansılardır? 2, üstəcələk 8. Cavab nə eləyir? 10. 10, yəni A variantı. 41-də cavab A bəndi. 42 nömrəli suala keçək. Deyir, 10, 234, bir də x. Bu ədədi 3-ə tam bölünür. 3-ə bölünməsi üçün rəqəmlərini nə var? Topla. Topladım, birinci üstündə 2, 3, 3 gəldim, 6, 4 gəldim, 10. 10 üstəcələk x.
İndi onu yenilə rəqəmlər yazaq ki, 3-ə bölünsün. 1 yazan varam. 2 yazsam ödəyir. 12 eləyir 3-ə bölünür. 3 yazsam 13, 4, 10, 5 yazaram 15 bölünür. 6, 16 eləyir. 7, 17 eləyir bölünmür. 8, 18 eləyir. 9, 19 eləyir bölünmür. 20 yazan varam. 10 yazan varam. 11 yazan varam. Çünki bu təh rəqəmlidir. İndi deyir nə qalar? İkisini ala biləcək qiymətlər cəmi. Bunlar topla bu da eləyir. 15, yəni Y variantı. 42 yaz Y variantı. 43-ə keçirik. Bu ədədini 4-ə bölünməsindən alınan qalığı tapın. 4-ə bölünməsi üçün 4-ə bölünməməlidir ki, son rəqəm. Son rəqəm burada nədir? Baxın, son rəqəmi göstərim. 65-də də son rəqəm. Burada 65-i götürüb böləm 4-ə. Bir dəfə 4, 25-in içində 6 dəfə 4-ün 24, qalıq nə elədi? 1. Deməli, cavab nədir? B variantı. Yəni, 4-ə bölünməsi üçün son 2 rəqəmə baxmaq lazımdır. 44-ə keçirik. 12, 35, A. Bu ədədi 3-ə tam bölünərsə, 3-ə bölünməsi üçün rəqəmlərin cəmi 3-ə bölünməlidir. O da bərabərdir. Nə eləyir? 3, 6, 11 üstə gələ ya. İndi anı yerə nə yazaq ki, 3-ə bölünsün? 1 yazsam 12 eləyir, ödəyir. 2, 13 eləyir, ödəmir. 3, 14, 4 yazsam 15 ödəyir. 5 yazsam 16, 6, 17, 7 yazsam 18, 8 olanda 19, 9 yazsam 20 ödəmir. İndi yerə nə var? Bunların cəmini hesabla. 3-ə bölünməsi üçün rəqəmlərin cəmi 3-ə bölünməlidir. Bunlar da topladı. Toplayanda 7 üstünə 5 gələndə nə eləyir? 12, yəni C variantı. 44-də cavab C bəndi. Növbəti suala keçirik 45-ə. A-nın hansı qiymətinə bu 4 rəqəmli 5, 7, 2, A 9-a qalıqsız. 9-a qalıqsız bölünməsi üçün rəqəmlərin cəmi 9-a bölünməlidir. 7 üstünə 5, 12, 2 gəlim 14, 14 üstə gələ ya. İndi mən A-nın yerinə nə yazım ki, 9-a bölünsün? A 4 olsa, 14 üstünə 4 gəlinir 18, 18 9-a tam bölünür. Cavabımız nədir? Y bəndi. A-nın hansı qiymətidir? Qiymətləri yox, qiymətdir. Yəni cavab Y bəndi. Növbəti sual gəlir. 46. Aşağıdakı ədədlər hansı 6-ya bölünür? 6-ya bölünməsi üçün 2-yə, bir də 3-ə bölünməlidir. 2-yə bölünməsi üçün sonu təhləri silmək lazımdır. 3-ə bölünməsinə baxıram. Bunları sildikdə sonu düz 3 olmalıdır 2-yə bölünməsi. 3-ə bölünməsi üçün rəqəmlərdən, məsələn, A bəndini yoxlayıram. A variantında 1 üstə gələk, 2 üstə gələk, 3 üstə gələk, 4. Eləyir 3, 3, 10 eləyir. 13-ə bölünür, xeyir, ödəmədi. C variantını yoxlayıram. 3 üstə gələk, 4 üstə gələk, 5 üstə gələk, 6. Bu elədi. 7, 13, 18 üstə bölünür. Bəli, cavab C bəndi. Yəni, cavab C variantı. Şöyə ali rəh tapa bilirəm. Rəzə başqa rəhdən istifadə edək. Ancaq bu olsun. Rəngi nətər dəyişir bunu? Aha, hələ. Qəşək, ən xoş dadalım rəngi. Davam edirik. 47. K-nın hansı qiymətində? 2, K, 5, 4. 4 rəqəmlə də 9-a qalıqsız bölünür. 9-a qalıqsız bölünməsi üçün rəqəmlər cəmi 9-a bölünməlidir. Yəni, 9 üstünə 2 gəldim, 11 üstə gələk K.
Bu da ne eləyir? 11 üstəgəlir k. Hə, 9-a bölməsin, k-nın yerinə nə yazaq? 7 yazsam 18 eləyir də, deməli k 7-dir. K-nın hansı qiymətində? 7 qiymətində cavab y variantı. Növbəti suala keçirik. 48 2 4 5 2 bir də 4. Bu ədədi 3-ə bölündükdə qalıqda 2 qalır. 3-ə bölünməsi üçün qalıqda 3-ə böldükdə qalıqda 2 qalır. X-in ala biləcəyi qiymətlərin cəmini tapın. Yaxşı. 3-ə bölünməsi üçün rəqəmlərin cəmini olmalıdır. 3-ə bölünməli. Yaxşı, gəlin bunun bir rəqəmlərin cəmini tapaq görək bu nə demək istəyir. Bu deyir 2, 2, üstə gələk 13. İndi qalıqda 2 alınması üçün mən ikisi yenə 1 yazsam, 2 də 1, 2 üstünə 13 gəlsəm, nə eləyər? 15 eləyər. 15 də 3-ə tam bölünür. X 1 deyil deməli. X-in yerinə 2 yazıram. 2 dəfə 2-nin 4, 13 üstünə 4 gəldim, 17. 17-ni qıraqda 3-ə bölsəm, bir dənəsini yoxlayaq. 5 dəfə 3-ün 15. Qalıqda 2 qaldı mı? Qaldı. Deməli, x-imiz 2-dir. Sonra. Bu üsulla gedək. Fikirləşi var ya, onunla gedərik. 4, 3 qoysam, 2 dəfə 3-ün 6, 19, 3-ə böləndə qalıqda 1 qalır. 4 qoysaq, 8, 21, 5 yazaq bəlkə. 2 üstə 3. 5 yazsaq 10, 23. 3-ə bölünəndə qalıqda 2 qalır. 3 gəlsəm, görüm belə gedirmi? 8. Elə bir 3-3 artırıram da. Qalıqda 2 qalır. Bunu da 3-ə bölünəndə qalıqda 2 qalır. Bunu da 3-ə bölünəndə 3-ə bölünəndə qalıqda 2 qalırmı? 2 dəfə 3-ün 6. Əla. Deməli, mənanı tutduq. 3-ə bölünəndə qalıqda 2 qalması üçün, bu 2-di, 5-di, 8 olur. 8-i bura yazdım, 2 dəfə 8, 16, üstünə 13 yazsam, 39. Yox, deyəm, bu ödəmədi. Bir dənə yoxlayaq. 5-i yoxlayaq bir dənə. 2 dəfə 5-in 10, 23. 23-ə böldüm, ödədi. 6 yazsam, 12, 25. 3-ə böyük. 7 yazsam 2 dəfə 7-in 14, 27 3-ə tam bölünür. 8 yazsam 2 dəfə 8-in 16, 3, 29 eləyir. 29 da 3-ə böləndə qalıqda da ödəyir. Mən də 39 deyirəm. Deməli, bu düzdür. Elə bir ki, 3-ə böləndə qalıqda 2 qalır. Sonra üstünə 3 gəlləm 5, sonra 3 gəlləm 8. Doğrudan da bunların hər birini 3-ə böləndə qalıqda 2 qalır. Sonra da deyir ki... Nə qər? Alın qalıqları topla. Bunları toplasaq nə eləyər? 15. 15 yəni yebəndi. Növbəti suala keçirik. 49. Natural ədəd var. Tanımıram, x götürəm. 15-ə böləndə qalıqda 8. Buranı tanımıram, x deyirəm. X yox, fərqli bir şey deyək. A deyək. Buradan x-i tapanda a-nı 15-ə vuranda 15a üstə gələk 8. Sonra onun hər birini 5-ə böl. Bunda 5-ə böl, bunda 5-ə böl. 15 5-ə tam bölünür, burada qalıq qalmır. 8-i 5-ə böləm. 8-i 5-ə böləndə qalıqda nə qalır? Bir dəfə 5, qalıq 3 eləyir. Cavab 3, yəni A variantı. 49-da cavab var bəndi. Salam müəllimə. Yaxşam sağ olsun. Nə tərs? Elə dərs keçirəm bir dənə onlayn dərs. Məlumat verəcəm. Növbəti sual. 50 nömrəli sual. Bəli. Hər vaxtınız xeyir.
Sağ ol. İndi online ders keçirəm, üzrə hesab edin. Bir yarım saat da zəng eləyərsiniz. Dərs təmindir. Yaxşı, sağ ol. Sağ ol. Hə. Bölən. Bura bir x deyirəm. Bölən 15-dir. Natamam qismət 9, qalıq 6. Bunu məsələn yada salaq da. Bunu 12-ni tutalım ki, bölünən 5-ə. 2 dəfə 5-in 10 qalıq 2. Burada elə bir ki, 12 gizlənib, guya görmürük. X-i tapmaq üçün nə qarsan, bu 2-ni bu 5-ə vursan, üzərinə 2 əlavə eləyirsən. X-də nə eləyir? 12, düzdürmü? İndi mən buradakı X-i tapanda nə etməliyəm? Bu 9-u bu 15-ə vurmalıyam. Üzərinə 6 əlavə eləyirəm. X-də bərabərdir. 9-da 5-in 45, 4 yadda. 9-da 1-im 9, 4 gəldim 13. Üstəgələyə 6, X-də nə elədi? 141. Yəni cavab D bəndi. 51 nömrəli suala keçirik. Bölən, yenə bölünəni tanımıram, X deyirəm. Bölən 12, natamam qismət 6, qalıq isə 5-dir. X-i tapanda nə olur? Buradakını buradakına vurursan 6 vuraq 12 üzərinə 5 əlavə etsən. X-də bərabərdir 6-nı 12-yə vurdun 72 üstəgələk 5. X-də bərabərdir nə elədi? 77, yəni Y variantı 51-də. 52 nömrəli suala keçək. Deyir, bu hasilin 5-ə böl. Hasilin 5-ə bölünməsi o demək ki, yəni bu 5-ə bölünəndə bizə son rəqəmlər maraqlı deyim. Buradan bu 6-nı götürürəm, buradan da bu 2-ni götürürəm. 6-nı yavaşcana vururam 2-yə, eləyirəm 12. Sonra 12-ni bölürəm 5-ə. 2 dəfə 5-in 10, qalıq nə elədi? 2. Yəni C variantı. 53 nömrəli suala keçirəm. Bu AB hasilinin 5-ə bölünməsi. 5-ə bölünməsini dedik nə olur? Vuranda son rəqəmlər maraqlı deyən 5-ə bölünəndə bizə. Elə son rəqəmləri götürəndə buradan 3-ü, buradan 7-ni. 3-ü yavaşcana vururam 7-yə. El 20, 21. Təzdən 21-i də bölürəm 5-ə. 4 dəfə 5-in 20, qalıq nə elədi? 1. Deməli cavabımız nədir? 1, yəni D bəndi. Növbəti suala keçirik. 54. Bu hasilin bölünməsinə alınan qalıq. Son rəqəmlərə baxıram. Buradan 8-i, buradan da 4-ü götürürəm. Çünki 5-ə bölünməsinin son rəqəmi baxırıq da düzdür. Ona görə sonlar maraqlıdır. Vuranda sonlar. 8-i vururam 4-ə. Eləyir 32. 32-ni də bölürəm 5-ə. 6 dəfə 5-in 30. Qalıq nə elədi? 2. Yəni C variantı. 55-ə keçirik. Bu hasil 25-ə bölünməz. Yenə son rəqəmləri götürürəm. 9-u vururam 5-ə. 5-dir 25-dir. Son rəqəmi götürürəm. 9 dəfə 5-in 45. Sonra isə 45-i qayıt böl bu dediyinə. Yəni 25-ə. Bir dəfə 25. Qalıq nə elədi? 20. Düzmü elədik? 9 dəfə 5-in 45. Yaxşı. Biz onda 25-də, hə, 25-ə bölmədə son iki rəqəmləri götürmək lazımdır. Bir dəqiqə. Çünki 5-də son bir rəqəm, son rəqəmə baxsan. 25-də biz bilirik ki, 25-ə bölməsinin sonu 2 sıfır olmalıdır. Düzdür? Və ya 25 belə olmalıdır. Deməli, son rəqəmlərin ikisini də götürək. 29-u vururam 35-ə. 5 dəfə 9-un nə eləyir? 45, 4 yadda. 5 dəfə 2-nin 10, 14. 3 dəfə 9-un 27, 2 yadda. 3 dəfə 2-nin 6, 2 də gələndə 8. 5, 11 bir yadda. 9, 10. Bunu da bölək 15-ə. 25-ə. Bunu da 25-ə böləndə bunun sonu 2 sıfır olur da düzdür. Elə bir 1000 olsa tam bölünür 25-ə. Düzdür mü? Son ikisi 0-dır axı. Deməli, bir dənə qalıq nə qalır? 15 cavab C bəndi. 56.
Son rəqəmlər 5-də axı. Son rəqəmləri götürdük. 4-ü vurduq 7-yə. Elədi 28. Sonra 28-də dediyi 5-ə böləm. 5 dəfə 5-in 25. Qalıq nə elədi? 3. Yəni D variant. 57. 9-a bölməməli maraqlı. 9-a bölməsi bu rəqəmlər cəmi. 6 üstəgələ 7, üstəgələ 8, üstəgələ 8, üstəgələ 8. Nə edir? 24, 31, 37. Sonra bunu böl 9-a. 4 dəfə 9-un 36. Qalıq nə qaldı? 1. Deməli, bu bir tərəfin qalığı 1-dir. Sonra bunun rəqəmlərini toplayıram. 7 üstəgələ 4, üstəgələ 7, üstəgələ 7, üstəgələ 7. Eləyir nə? 28, 32. 32-ni böləm yavaşcana. Burada qalıq 1-dir. 9-a. 3 dəfə 9-un 27. Qalıq nə qaldı? 5. Sonra bunun qalığı 1-dir. Bunun qalığı 5-dir. Aralarında bir dənə nə var? Vurma. 5-i də vurursam 1-ə. 5-i də vururam bilə. 5-də 1-im nə eləyir? 5. 5 yəni cavab D variantı. Növbət suala keçirik. AB hasilinin 5-ə bölünməsi. Dedik ki, 5 gördük, son 1 rəqəm. 25 görsən, son 2 rəqəm. 4-ü vururam 8-ə. Eləyirəm 32. 32-ni də böl 5-ə. 6 dəfə 5-in 30. Qalıq nə elədi? 2. 2 yəni D variantı. 59 nömrəli suala keçirəm. Bunun son rəqəmlərini götürürəm. 3 dəfə 2 vururam 6-ya. Nə eləyir? 18. Sonra 18-lə 789 toplayıram. Son rəqəmlər maraqlıdır axı. 789-un üstünə gəlirəm. 18-i. Nə eləyir? 17 biyatda, 9 biyatda, 10 biyatda, 7, 807. 800 7-də qayıdıb bölünən 5-ə. Nə edir? 805 olsaydı tam bölünərdi. 2 qalıq qalırdı. Özünüz də bölüb yoxlaya bilərsiniz ki, qalıq 2-dir. Yəni C variantı. 60 nömrəli suala keçirəm. 3-ə tam bölünür də, düzdür. Bunun rəqəmlərini toplamalısan ki, 3-ə bölünsün. 2 üstəgələ A. Üstəgələ 8, üstəgələ B, üstəgələ 6. Bu da bərabərdir. A üstəgələ B, üstəgələ 16. İndi 16-ın üstünə A üstəgələ B-nin yerinə nə yazsam ki, 16 ilə toplasam, aşağıda şansı ola bilməz. Deməli, bizə bilməz lazımdır. 3-ə bölünsün. Məsələn, 2 qoysa A plus B-nin yerinə 18 eləyir, bölünür. 2 bizə ola bilməz, ola bilir, bu lazımdır. 5 yazsam, 16 üstə 5 yazsam, 21 3-ə bölünür. 8 yazsam, 24 bölünür. 11 yazsam, 27 bölünür. Bölünməyən, ola bilməz dediyinə görə cavab nədir? Y variantı. Bu video bu qədər. Dərslərimizə qoşulmaq, məşqlərlərə qoşulmaq istəyənlər 050-777 58-66 nömrəsini əlaqə saxlaya bilərlər. Ünvan Gəncə şəhəri 20 nömrəli məktəbin yanı.